Good evening, everyone. Axşamınız xeyirli olsun. I hope you feel like I feel. Ümid edirəm, mən hiss etdiyimi siz də hiss edirsiniz. Yəni, mən hiss edirəm ki, yaxşı məclisdəyəm, yaxşı cəmaatın içindəyəm. Amin. So let's Amin. have a prayer and then Gəlin, thoughts. dua edək, ondan sonra Tanrının Father, thank you so much fikirləri ilə bölüşək. Atacan, Atacan, çox sağ ol bringing us here this week. ki, bu həftə bizi buraya, konfransa gətirmisən. And we know that you're going to visit us. Və biz bilirik ki, sən We know that bizə ziyarət edəcəksən, bizim bizim ürəklərimizə you're danışacaqsan. going to have a word in season for Biz everyone. bilirik ki, sən hər birimiz üçün vaxtında səslənəcək fikirləri söyləyəcəksən. We share them. Belə ki, indi bu fikirləri bölüşdükcə bizə xeyir dua ver. Your anointing upon the entire week. Dua edirik ki, bütün həftəni sən məhz edəsən Thank you for those who work so hard and diligently. və minnətdarıq sənə. O kəslərə görə ki, səylə çalışıblar, zəhmət çəkiblər ki, bu tədbirimiz təşkil olunsun. Thank you in Jesus' name. Minnətdarıq sənə, İsa Məsihin adıyla dua etdik. You Amin. can open your Bible to Psalm 34. 34-cü məzmuru mənimlə birlikdə zəhmət olmasa açın. Zəbur 34. And as we turn there, the thought that is on my heart Ürəyimdə bir fikir var. is that God has prepared us for a time like this. Bu fikir ondan ibarətdir ki, Tanrı bizi bax bu cür vaxt üçün, məqam üçün hazırlayıb. Even more directly than that, we were made by Bundan God daha for a time dəqiq like desək this. ki, Tanrı bizi bu cür vaxt üçün yaradıb. Bu məqam üçün o bizi I remember yaradıb. when I was younger, Yadımdadır, cavanlığımda asked me to do a number of tasks around the atam house. xahiş etmişdi məndən ki, ev, həyət bacada müəyyən bir işlər I think görüm. he wanted to develop some responsibility. Məncə, o istəyirdi ki, mənim həyatımda müəyyən məsuliyyətləri yetişdirsin. Ona görə bunları mənə tapşırmışdı. Mən də çox cavan idim. Bəlkə 10 və ya 11 yaşım var idi o vaxt. Və atam məndən elə şeylərin edilməsini istəyərdi ki, mən o şeyləri heç vaxt etməmişdim. Və elə bir şeylər ki, mən tam inanırdım ki, mən bunları edə bilmərəm. Misal üçün, evin ikinci mərtəbəsinə qalxmaq və orada divarları rəngləmək. Və sonra evin damına qalxmaq və o damın örtük hissələrini orada quraşdırmaq. Və bəzən qış çağlarında evimizə yeni pəncərə qoyardıq və mən özümü o qədər uyğunsuz hiss edirdim ki, mən bu şeyləri edə bilmərəm. Mən axı kiməm belə bir işlər görüm, düşünürdüm. Üstəlik, mən damın başına qalxanda qorxu hissi məni bürürdü, çünki qorxurdum yıxılaram. Amma yalnız bir səbəb var idi, niyə görə atamın dediklərini edirdim. O da bu səbəb idi ki, atam hər zaman mənimlə idi və hər nə tapşırıq verərdisə, mən onların öhdəsindən gəlmək üçün addım atırdım, çünki bilirdim ki, atam yanımdadır. Və həyatımız barədə də biz eyni şeyi deyə bilərik. Fərqi yoxdur, nə tapşırığı bizə veriblər və ya həyatımızda hansı vəziyyətə düşmüşük, fərqi yoxdur. Əgər bu vəziyyətlə üzləşəndə tək-tənha olsaydım, deyərdim ki, yox, mən kiməm ki, mənə uyğun bir şey deyil, edə bilmərəm. Amma həyatımızda hər nə baş verirsə, bütün bu vəziyyətlərlə biz üzləşə bilirik. Bunları qəbul edə bilirik, çünki Tanrı bizimlədir. Və həyatımızda hər birimiz elə vəziyyətlərdən, elə bir dövrlərdən keçirik ki, çətinliklərlə üzləşirik. Və bəzən elə dövrlər olur ki, ürəyimizə ağırlıq gəlir o vəziyyətlərdə olanda. Bu elə vəziyyətlərdir ki, elə dövrlərdir ki, məyusluq dövrləri və o dövrlərdə
bəlkə bəzi imanlı bacı-qardaşlarımızdan uzaq durmağa başlayırıq və ya kilsəyə gəlmirik. Və bu cür dövrlərdən keçəndə həyatımızda biz qəlbimizdə qorxuya qərq ola bilərik və ya çox belə sinik ola bilərik. Və düşünə bilərik ki, bu həyatımızda ən dəhşətli vaxtdır və biz qayğısız ola bilərdik, vecimizə almayardıq müəyyən şeyləri. Bəlkə də həyatımızda kimlərsə bunları indi yaşayır. Baxmayaraq ki, bu dövrlər təhlükəli görünə bilər, amma eləcə də bu həmin o vaxtlardır ki, nə vaxt Tanrı bizim qəlbimizi inşa edir, dikəldir. Və mən deyə bilərəm ki, bir çoxlarımızın həyatında biz bu dövrlərdən keçmişik və bunun nə olduğunu başa düşürük. Çünki həyatımızda çoxlu sınaq və çətinliklərdən keçəndə biz Tanrıya daha dərindən etibar etməyi öyrənirik. Və biz öyrənirik ki, Tanrının sözünə daha dərin bir anlayışla etibar edək. Onun sözünə etibar edək. Və indi nədir fərq? Ki, biz o cür vəziyyətlərdə və ya dövrlərdə ruhdan düşürük, əldən düşürük və ya bunu bir imkan kimi istifadə edirik ki, Tanrı bizi, qəlbimizi dikəltsin. Bu bizim seçimimizdir. Bu ikisindən hansında olmağı seçəcəyik. Seçimi biz edəcəyik. Amma şükür Tanrıya, bizim Baltimordakı kilsəmiz üçün deyə bilərdim ki, bu bir uzun qış dövrü keçib. Və bəzən bizim qəlbimiz də qaranlıq, soyuq, qış dövründən keçir. Və bəzən bu dövrlərin içində ağlımıza fikir gəlir ki, görəsən, bahar fəsli gələcəkmi həyatımızda? Bu uzun uzadı qış fəslindən keçə biləcəkmi görəsən? Keçəcəksə, görəsən, necə keçəcək bu vəziyyətdən? Və məncə bu suala cavabı Tanrı öz kəlamında verib, İbrahim və Saraya sual verməklə sualımıza cavab verib. Yadınızdadırsa, Tanrı İbrahimə deyir ki, sənin oğlun da olacaq. Və bilirik ki, İbrahimlə Sara bunu eşidəndə güldülər. Sonra Tanrı onlardan soruşdu, sual verdi. Yadınızdadır sual? Tanrı dedi, məyər Rəbb üçün ediləsi çətin hər hansı bir iş varmı? Məncə biz hamımız özümüzdən bu sualı soruşmuşuq və cavabı da bilirik. Yadınızdadır ki, Tanrı problemin nə qədər böyük olmasından asılı olmayaraq heç vaxt təslim olmur. Tanrı təslim olmur. Problemimizin ölçüsündən asılı olmayaraq. Və bəzən duamız, yalvarışımız bu vəziyyətlərdə Tanrıdan çox böyükdür. Amma düşünün ki, biz duamızı, yalvarışlarımızı Tanrıya deyəndən sonra Tanrı cavabına desin ki, mən bilmirəm ki, mən bu vəziyyətə sənə necə kömək edim, yəni mənim gücüm çatmaz. Yox. Tanrı desin ki, yox, sən böyük şey istəyirsən məndən, mən bunu edə bilmərəm. Xeyr. Tanrı bizdən soruşur bu vəziyyətlərdə. Məyər mənim üçün ağır bir iş varmı ki, görə bilməyim? Məndən daha böyük bir şey varmı ki, mən öhdəsindən gəlməyim? Və Tanrının bu cür suallara cavabı hər zaman xeyr. Tanrı üçün olduqca böyük və ya ağır bir iş yoxdur. O, hər bir işin öhdəsindən gələ bilir. Və bu da bizim başlanğıc nöqtəmizdir həyatımızda. Və bəlkə həyatımızda biz bunu edirik ki, problemimizin ölçüsünü, dağımızın ölçüsünü ölçməyə çalışırıq. Onda biz soruşmalıyıq ki, kim bu dağı yaradıb və nədir o qüdrət ki, bu dağın öhdəsindən gələ bilər? Və biz icazə verməməliyik ki, tufan bizə danışsın vəziyyətlərdə, desin ki, nə qədər o böyük tufandır. Yox, biz tufana deyirik ki, nə qədər bizim Tanrımız böyükdür. Mənim problemim və ya sizin probleminiz və ya hər hansı bir problemlər o qədər böyük deyil ki, yəni onlar böyük görünə bilər, amma əgər onlar böyük görünürsə, bu yalnız ona görədir ki, bizim Tanrı haqqında təsəvvürümüz çox cılızdır. Ona görə problemlərimiz böyük görünə bilər. Yəni biz qəbul etməliyik məzmurçu dediyi kimi,
Deyir, mənimlə birlikdə Tanrını ucalt və hamımızla birlikdə ona həmd edək. Məzmur 34. Będę błogosławił Pana w każdym czasie, chwała Jego niech będzie zawsze na ustach moich. Ki biz Rəbbi ucaldırıq, onun adını ucaldırıq. Və belə bir köhnə təbiətimizdə meyillik var ki, biz problemimizi şişirdirik. Bizi dirxor olan şeyləri şişirdirik. Götürük lupanı və baxırıq. Doktordan diaqnoz almaq üçün lupu ilə baxırıq vəziyyətə və ya xəstəliyə yaxından baxırıq ki, düşünürük ki, bu xəstəlik nə qədər insanı öldürə bilər. Amma Tanrı deyir, bəsdir, həyatının qalmaqalına baxmağa, həyatının çaxnaşmasına baxmağa. Bax, nə qədər Tanrı böyükdür. Tanrının qüdrəti ilə məşğul ol, onu seyr et, nəinki probleminə baxıb dirxor oldun. Bir növ Tanrı sanki bizə deyir ki, mənim böyüklüyümün və heyrətamiz olmağımın anlayışını itirmə. Heç vaxt yadından çıxarma. Çünki Tanrının böyüklüyünün nə qədər gözəl olduğunu nəzərdən buraxsaq, onda nəzərimiz problemin nə qədər böyük olduğuna yönələcək. Çünki əgər bizim zəif, deməli, ürəyimiz bu cür problemlərdə Tanrı haqqında təsəvvürümüzü cılızlaşdırır. Yaşaya Peyğəmbər 40-25-ə baxsaq, Tanrı deyir Peyğəmbərə ki, sən məni kimə bənzər edə bilərsən? Deyir, mənə kim oxşayır? Kimə mənə oxşadasan? Çıxış kitabında Musa deyir, Tanrılar arasında, ya Rəbb, sənin kimi kim var ki, kimə səni bənzədə bilərik? Və məzmurçu burada yenə də deyir, göylərdə Tanrıya bənzər kimi ona tay tuta bilərik. Yəni, bir növ Tanrı deyir ki, öyrən mənim kimliyimi, mənim təbiətimi böyüdəsən öz anlayışında. Və mən də bununla başa düşürəm ki, mənim problemim ondan ibarətdir ki, problemin içində mən Tanrının kim olduğunu, Tanrının təbiətini görmürəm və bu da mənim əsl problemimdir. Gələn səfərlərdə nə vaxt problem yükünü sizin üzərinizə salmaq istəyirsə, düşünün ki, Rəbb kimdir sizin üçün? Kimdir sizin yanınızda? Və dünyanı kim yaradır? Və öz sözünün qüdrəti ilə dünyanı hifz edən səni bu problemin, düşdüyün vəziyyətin içində səni öz qanadları üzərində daşıyacaq. Tanrının kimliyinin daha böyük anlayışı bizdə olanda, bu o deməkdir ki, bizi əziyyətə salmaq istəyən çətinliklərimiz get-gedə cılızlaşacaq, balaşacaq. Çünki bizim Tanrının böyüklüyü haqqında anlayışımız böyüyür. Belə ki, əgər Tanrı suyu şəraba çevirdisə və əgər vaxtilə kör adamları bizə toxunaraq sözü ilə gözümüzü açdısa, gözümüzə nur verdisə və biz də indi çalarları, rəngləri görə biliriksə, Əhd-i Ətiqdə Estərin hekayəsini oxuyanda görürük ki, Estərin kitabında Tanrı təşkil olunmuş, cədvələ salınmış holokostu, soyqırımı götürdü, onu çevirdi. Bəlanı çevirdi heyrətamiz İsrail xalqının bayramına. Tanrımızdan başqa belə bir möcüzəni kim edə bilər? Və əgər Tanrı bunu İsrail xalqı üçün edibsə və edirsə, düşünün ki, məhəbbətini üzə çıxardan bizlər üçün görün Tanrı nələr və nələr etməyə qadirdir.
Məncə, Həvari Paul bu fikirləri belə cəmləşdirdi. Romalara 8:28-də. Və bu bənd bizə çox tanışdır, düzdür? Və bilirsiniz, o bənddə Tanrı nə deyir bizə Paulun vasitəsilə? O deyir, bilirik ki, Tanrını sevənlər üçün hər şey yaxşılığa doğru fəaldır. Amma fikir verin ki, bənd necə yazılıb orada? O deyir ki, biz bilirik ki, və bu elə bir şeydir ki, biz bunu bilirik ki, o qədər çox şeylər var ki, biz bilmirik. Misal üçün, biz bilmirik, ölkəmizdəki iqtisadiyyat çökəcək və ya qalxacaq. Və ya biz bilmirik, bir ildən sonra biz yenə də bu konferansa gələcək, yoxsa yox. Və ya biz bilmirik, bizim sevimli komandamız, idman komandamız udacaq ya yox. Amma biz bilirik ki, Həvari Paulun Romalara məktubda yazdığı fikri bilirik və orada nə fikir yazılıb? Orada yazılıb ki, biz bilirik ki, Tanrı iş başındadır. O hər zaman iş başındadır. Səhnə arxasında Tanrı hərəkətdədir. Həyatımızdakı bütün o çaxnaşmaların üzərindədir o. O heç vaxt bizi tərk etmir. Heç vaxt bizi tək qoymur və o bizim yaxşılığımıza doğru fəaldır. Və deyilmir ki, Tanrı bizim komfortumuz üçün, bizim rahatlığımız üçün, bizim əylənməyimiz üçün fəaldır. Yox. O bizim yaxşılığımız üçün fəaldır. Və necə o bu işi görür? Nədən o istifadə edir bu işi görmək üçün? Deyilir ki, hər şey yaxşılığımız üçün fəaldır. Və burada hər şey daxildir. Hər şey daxil. Yəni, yaxşı şeylər də, pis şeylər də. Tanrı demir ki, mən sənin yaxşılığın üçün bir neçə şeyi yalnız istifadə edirəm. Yox, Tanrı hər şeyi yaxşılığımıza doğru istifadə edir. Xoşuma gəlir bu. O deyilmir ki, ən yaxşı şeylər ancaq istifadə edir ki, bizim yaxşılığımıza doğru fəal olsun. Yox. O hər şeyi istifadə edir yaxşılığımız üçün. Və Tanrı bu işi onu sevənlər üçün edir. Və bizim hamımızın yadımızda qalsın. Biz yalnız Tanrını ona görə sevirik ki, ilk öncə o bizi sevib. Budur səbəb nəyə görə biz onu sevirik. Bəzən biz düşünürük və fərz edirik. Bəlkə mənim yaxşılığım üçün bu vəziyyət fəal deyil, çünki mən yetərincə yaxşı deyiləm. Bəlkə mən səhv etmişəm, bəlkə mən Tanrını sevə bilmirəm. Mən düşünmürəm ki, biz lazımı qədər heç birimiz heç vaxt Tanrını sevməyəcək yer üzündə. Amma biz bilirik ki, Tanrı mükəmməl şəkildə bizi sevir və bu heç vaxt dəyişilməyəcək. Belə ki, əgər siz konferansa gəlmişsinizsə, ya konferansa baxırsınızsa və bu sizin üçün qaranlıq, çətin, ağır və ya təlaşa gətirə biləcək dövrünüz olubsa həyatınızda, bu günlər və bu fəsiliniz, bilin ki, Tanrı bizə öz vədini verib. Çünki bugünkü yaşadığımız dünya bu bir drama əsəridir sanki. Çoxlu adamlar görürük ki, bilmirlər ki, niyə görə onlar doğulublar və ya hansı səbəbdən onlar bu yer üzündə yaşayırlar, bilmirlər. Və onlar eləcə də bilmirlər, onlar hara gedirlər, talihlərinin son nöqtəsini bilmirlər və görmürlər. Və bu deməkdir ki, mən bugün bu gözəl, elə təmiz auditoriya baxanda başa düşürəm ki, dünyaya biz lazımıq. Bəzən bu insanı şoka gətirir. Çünki bizdə belə bir meyillik var. Düşünürük ki, dünyanın yetərincə bəlası onsuz da var da, mənə ehtiyacı artıq yoxdur. Mən əlavə bəla olacağım dünya üçün. Yox, amma dünyaya biz lazımıq. Dünyaya Məsihin bədəni lazımdır. Dünyaya sizin kimi, mənim kimi insanlar lazımdır. Kimin ki, Tanrının sözündən deyəcək fikri sözü var və xidməti var. Çünki dünya görməlidir Tanrının xalqını ki, bütün bu xaosun, çaxnaşmanın içində sabit, dəyanətli, dayanıb irəli gedən xalqı bizləri görməlidir. Çünki əgər fikir vermişsinizsə,
dünya dəhşətcəsinə itmiş vəziyyətdədir və çaxnaşma içindədir. Bu, bizim yaşadığımız əsrdir, hardakı bu çoxlu yeniliklər baş verir və o çoxlu yeniliklərin arxasında sual qalır ki, niyə görə bunlar baş verir? İnsanlara suallarına cavab lazımdır və bütün cavablar Tanrıdadır. İnsanlara ümid lazımdır və bu ümid Tanrıdadır. İnsanlara xilas lazımdır. Tanrı bu xilası təmin edir. İnsanlara lütf lazımdır və lütf də Tanrının kimliyidir. Amin. Amin. Atacan, sənə minnətdarıq. Minnətdarıq ki, bu həftə sən bizi buraya yığmısan və bizə bu konfransı izləməyimizə imkan yaratmısan. Və biz inanırıq ki, bu həftə boyunca sən bizim qəlbimizə, ürəyimizə sərmayə qoyacaqsan. Və biz minnətdarıq buna görə və dua edirik İsa Məsihin adı ilə. Amin.